Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə Türkiyədən gəlmiş peşəkar klinik psixoloq və psixoterapeutlər Nazirliyin mütəxəssisləri ilə birgə vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın, o cümlədən uşaq və valideynlərin psixoloji reabilitasiyasını davam etdirir. Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə Türkiyədən gəlmiş peşəkar klinik psixoloq və psixoterapeutlər Nazirliyin mütəxəssisləri ilə birlikdə vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın, o cümlədən uşaq və yeniyetmələrin psixoloji reabilitasiyasını davam etdirirlər. Bildiririk ki, Bakı şəhəri ilə yanaşı aprel ayının 5-dən etibarən Cənub bölgəsini əhatə etməklə Lənkəran şəhərində, aprelin 12-dən etibarən isə şimal qərb bölgəsini əhatə etməklə Qəbələ şəhərində Türkiyəli psixoloq mütəxəssislərin iştirakı ilə müharibədən və erməni terrorundan fiziki və mənəvi zərər görmüş vətəndaşlarımızın psixoloji reabilitasiyası işinə başlanılacaq. Ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır. Xatırladaq ki, bundan əvvəl Gəncə və Bərdə şəhərlərində də psixoloji yardımlar təşkil olunub.